Meksika petuniası var, bu boydadır. 3 manata veririm. İsteyenler yazsın. Mesaj yerine yazacağım nömrəmdə. Sonra belə bir gül. Bu da 3 manatdır. Belə. Sonra burada belə bir gülüm var. 5 manata verirəm. Yağlı begonya. Sonra belə güllərim var. Bunlar 3 manat. O pul gülü də 10 manatdır. Bu 5 manatdır. Bu 10 manatdır. Bu satılmır ama o biri 10 manatdır. Sonra belə doğa çiçeğim var 10 manatdır. Bu 5 manatdır. Sonra kitaysk 15 manatdır. Kalangoe 5 manatdır. Belə bir gülüm var. 5 manatdır, 10 manatdır. Bu 15 manatdır. Sonra bu da 3 manatdır. Bunlar da yine 3 manatdır. Bu gül. Bu gül 3 manatdır. Bunlar da 3 manatdır. Sonra böyle sarı renkte kızıl gülüm var 15 manatdır. Bu gül özde 20 manatdır. 55 manatdır karafiks. Bu gül 3 manatdır. Bu gül 15 manatdır. Özde 10-15 ilin gülüdür. Alakasi dibinden de bir alım çıxır. Alakasi demek aloe vera. Sonra bu gül 10 manatdır amaralis. Yine burada da narıncı renkte açan falan şu 5 manatdır. Bu gül 10 manatdır. Dekoratif kaktus. 35 manatdır İran kaktusu. İran xurması bütün ağlımı bitirmişim. Sonra şevlera 15 manatdır belə qabda 1 metreden hündür boyu var. Sonra belə qızıl güllərim. Gördüğünüz bu şehraya açan qızıl gül 5 manatdır ama begonvil 75 manatdır. Özdə çiçəklidir. Baxın görün nə gözəl açır. Baxın yaxından bir baxın. 75 manatdır. Alan olsa belə indirimdə olar. Sonra bu sarı begoniyadır 20 manatdır. Dipçəyi də budur. Sonra 15 manatdır. 10 manatdır. Bu satılmır. Bu 15 manatdır. Çiçəyi də budur. Sonra lavanta 10 manatdır. Qəşəng deyil, vəziyyətdədir. Ətirşah 5 manatdır. Sonra bu gül 5 manatdır. Hara kimdə balaları. Bu sarmaşıqdır. Bunu da gene razılaşarım bu ikisini bir yerde. İkisine bir yerde 5 verərsiniz. Sonra sukulent növüdür. Özü bu sukulentlər suyu sevir ha. Dibini çabır eləmişim. Sarı da qəşəng çiçəklər açır. 5 manatdır. Bu da 5 manatdır. O bayaqçı yanı balalı güldən. Bu da 5 manatdır. Ondan 2 dənədirlər. Sonra bunlar 3 manatlıq güllərdəndir. Buraya bunu. Böyüyür belə kör olur. Bak götürür üzlü güldür. Bu gül amma 15 manatdır. Bardo bir rəhdədir. Onu mən özüm artırmışam deyə 5 manata veririm. Bax o açmışları. Amma bu yox, bunu almışam 15 manat. Sonra bunlar da yenə 3 manatdır. 3 manatdır. Bunu da mən Fox Mox qızılgülü yerə basırdım. İstəyən olsa çıxardıb sataram belə. İndi əkmək deyirik. Belə güldür. Bu güldən də yenə varımdır. 25 manata veririm. Baba 3 metrə hündürlüyü var. Yerə basırmışam. İstəyən olsa yenə çıxardıb satarım. Görün nə gözəldir. Üstü də dolu çiçəkdir. Baba orada da var. Hələ qızıl gülün arxasına keçir. İstəyən olsa yazsın. Sonra bu güllərdən. Sonra yenə kalanşo var. Bu güldür. Bu gül ama bu kaktus dibində də hayıyla üzüm var. Bu 15 manat bu böyük. Bu da mənim dekorativimdir. Bunu satmıram ama istəyən olsa belə dənə-dənə düzgün 5 manata satarım. Amma belə qabda satmıram. Sonra çünkü içində bir 10-15 dənə kaktus var. Bunu belə tək 5 manata satarım. Sonra kalalar bir yerə basırmışam ama dipçəkdə də kalalarım var belə. Bir ədədi 5 manatdır. İsteyen varsa yazsın. Sonra dekabristim var belə qabda. Qiymətini razılaşarıq. En son qiyməti 6 deyirəm hələ ki. Çox gül alansa 1-2 manat da düşərəm.
Ha. Amma belə tək alınsa 6 manata. Çatdırma var taksi ilə. Taksimetre nə yazır odur bütün ünvanlar. Sonra belə gülümdə var. Bir ədədi 5 manatdır. Özü də qəşəngdirlər baxın. Sapa sağlamdır. Sağlam əla vəziyyətdədir. Sonra bu göy sarmaşığım 5 manatdır. Sapa sağlam qəşəng göy-göydə çiçəklər açılır. Bu zambaqlar, rozbreklər çiçək açır. Bu da 5 manatdır. Bu da. Bu 3 manatdır. Bu kalanşı. Baxın, böyükdür, 5 manatdır. Bunlar da yenə 3 manatdan. Bu da 3 manatdır. Buradakı sarmaşıq da 3 manatdır. Yəni, xahiş edirəm, belə yalandan kimsə ağzına gələni yazmasın. Yalnız alıcılar yazsın. Çox xahiş edirəm. Sonra orada da bir dənə hələ zambağım var. Qoyun onları da göstərim. Ne gözəldir bu. Bu göstərim. Ha, biri də bu. Bu da 5 manat. Görün bunun böyüklüyünə. Baxın. Uzunda da balaları var. Mən güllərimə qəşəng baxmışam. Yəni, əməyimə heç olmazsa azından zəhmətimə dəyər verim. Malaçoydu. 10 manatdır. Malaçoy. Azından mənim zəhmətim. Saat heç nə elə belə başa gəlmir. Bu da yerə deyirəm. Bu cür. Qiymətini də səhifənin əvvəlində dedim. Yaxşı, sağ olun, bu qədər.